Davam edirik. Ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə 305 kilogramdan artıq narkotik vasitə heroinin keçirilməsinin qarşısı alınıb. Cənub Ərazi Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan əməliyyat məlumatı əsasında Astara Gömrük Postunda İran vətəndaşı Arazi Gojok Abdulrazak Muradqoli oğlunun idarə etdiyi yük avtomobili saxlanılıb. Müvafiq sənədlərdə həmin avtomobil Azərbaycan ərazisindən tranzit keçməklə İrandan Qazaxıstana kənd təsərrüfatı üçün avadanlıq kötan yükünün aparıldığı qeyd edilib. Lakin sözü gedən nəqliyyat vasitəsi yoxlanarkən 22 kənd təsərrüfatı avadanlığından 12-sinin içərisində gizlədilən 598 bağlamada heroin aşkarlanıb. Çəkisi 305 kilogramdan artıq olan bu narkotik vasitənin Avropada qara bazarda dəyəri 22 milyon avroya bərabərdir. Faktla bağlı araşdırma aparılır.